Hazreti Musa'nın kavmi ki əhd sındırdılar. Musa'nın əhd bağlamışlar axı. Hazreti Musa'nın əhd peymanları var idi. Əvvəl dediler ki, biz məsum insanın idarəçiliyini istəyirik. Firavunun idarəçiliyini istəmirik. Hazreti Musa nə dedi? Hazreti Musa dedi, onda gedək hədəfə. Firavun ki, qövmü ilə, o qoşunu ilə Hazreti Musa'nın arxasıca gəlirdi və gəldilər Nil çayında boğuldular, hamısı məhv qərq oldular çayda. Hazreti Musa'nın əsl düşməni aradan getdi. Firavun idi də əsl düşməni. Əsl düşmən aradan getdi, qərq oldu Nil çayında. Niyə Musa Misirə qayıtmadı bəs? Firavun qərq oldu, qayıt Misirə də. Hazreti Musa qayıtmadı. Niyə? Çünki Misirə getmək hədəf deyildi. Hədəf Fələstinə getmək idi. Hədəf müqəddəs torpağa getmək idi. Firavun həlak olsa da belə, o müqəddəs hədəfə tərəf getməlisən. Hazreti Musanın qövmü üçün müqəddəs məkan var idi. Müqəddəs məkan hədəf idi. Gedib ora çatmalıydılar. Bizim üçün müqəddəs zaman hədəfdir. Biz də o müqəddəs zamana gedib çatmalıyıq. Müqəddəs məkan Fələstin idi. Müqəddəs zaman nədir? İmam zamanın zuhuru. İmam nə vaxt zuhur eləsə, elan eləsələr dünyaya ki, imam zuhur eləyib, o zaman müqəddəs zamandır. Bizim üçün hədəf gedib o müqəddəs zamana çatmaqdır. Onlar Hazreti Musa'nın qövmü müqəddəs məkana getməkdə düyünə düşdülər, biz də müqəddəs zamanda düyünə düşmüşük. Onlar dedilər, hara qədə getməliyik? Biz də bir üstünə deyirik, biz də deyirik, hara qədə gözləməliyik? Musa ilə ki, getmədilər, əhdlərin sındırdılar, Allah buru Musa'nın qövmü 40 il heyran qaldılar. Yolu itirdilər. Quran ayəsində 40 ildən sonra gəlib şəhəri tapanda, şəhərin qapısında səcdə elədilər sevindiklərindən. Səcdəyə getdilər ki, 40 ildən sonra buranı tapmışıq. 40 il giriftar qaldılar. Bizim heyranlığımız nə qədədir? 100 il, 500 il, 1000 il, bəlli deyil. 1187 ildir, ümmət heyrandı. Hələ bundan da sonra nə qədər heyrandı, bəlli deyil. Ziyarət aşura oxuyanda deyirsən və lənəllahu şimrə. Şimrə lənət olsun, Allahın lənəti olsun şimrə. Şimr bilirsiniz kim idi? Siffeyn döyüşündə Həzrət Əli əleyhissalamın yanında Həzrət Əli ilə birgə vuruşurdu. Həzrət Əlinin səhabələrindən idi Şimr. Nə baş verdi ki, 20 il keçməmiş gəldi zəmanə imamının başın bədənindən ayırdı. Xahiş edirəm, düşünün bu barədə, fikirləşin bu barədə. Axirə zamanda məsələ ancaq bu olmamalıdır ki, gedək hansı namazı qılaq. Mən də gəlim istədim ki, bu namazı qılsan, sənin bu qədər savabı var. Ya biz başa düşməyəcəksə ki, hansı xüsusiyyət insandan Şimr yaradır? Hansı xüsusiyyət Yezid yaradır? Sən danış, cənnətdən danış, nə olacaq? İmam qeybə çəkiləndən 1187 ildir. Cənnətdən də danışılır, mələkdən də danışılır, cənnətdə bu bağ olacaq, bu süd belə axacaq, bu olacaq, o olacaq. O xüsusiyyətləri tapmaq lazımdır. Bir nəfər vaxtı ikən Həzrət Əlinin yanında fədakarlıq edib cihad eləyir, 20 il keçmir, gəlir İmam Hüseynin başını kəsir. O ki, deyəndə ki, Şimrə lənət olsun, yəni o sifətlərə, o xüsusiyyətlərə ki, Şimr yaradır, o xüsusiyyətlərə lənət olsun. Şimr bir nəfər idi, şəxs idi, ölüb çıxıb gedib. O xüsusiyyət ki, Şimr yaradır, o xüsusiyyətə lənət olsun.